Xeyir olsun əziz izləyicilər. Bugün iyunun 23-ü Füzuli bazarından hər birinizi salamlayıram. Hər birinizə sonsuz təşəkkür edirəm videolarımıza baxdığınız üçün. Videolara baxıb, kanalımıza abunə olub, videoya bəyənməyi unutmayın, zəhmət olmasa. Qardaş, salam mələşi. Salam mələşi. Allah bazarınızı versin. Sağ ol. Damazlığına bərəkət. Sağ ol. Bu düyələrin qiyməti qardaş neçədən çıxır? Bak, birinciden başlayaq. O 2000'e. Bunlar yani hamısı boğazlı yoxsa hamısı subay? Hamısı 6 aylık boğazlı. Hamısı 6 aylık boğazlı. 6 aylık boğazlı. Bu ikinci düya neçə çıxı kardeş? O 1700. 1700'e. Bəs bu? O 21'e. 21'e deyirsiniz. Bu neçə çıxı? O 21'e. 21'e. Bunlar 19'la deyirəm, 19'la. Bunlar 19'la. Bəli. Buyurun, baxın əzizləyicilər. Hamısı da boğazlı, özə yaxşı da soxdu bunlar. Bığlanmasın. Hamısı simental da bu. Bəli, bəli, simental. Əsas bunu qılavara bağladı. Qardaş, zəhmət olmasa sən bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 395 050 nə? Bəli, 395 76 06. 395 76 06. Bəli. Qardaş, mallar hardan, yəni izləyicilərimiz sənə zəng eləsə malları hardan götürə bilər? Beyləqandan. Beyləqandan. Allah bazar versin, qardaş, damazlığına bərəkət. Şir adam olsun ama. Kardeş, salam mələşi. Allah pazarınızı versin. Damazlığına bərəkət. Bu inəyin qiyməti neçədir? 1200. 1200-ə. Balası da erkək dişi. Erkək. Erkək. Qaqa, nə qədər süd verir? 600. Neçəndə balası qadı? 2. Allah pazarı versin. Damazlığına bərəkət. Qardaş, salam mələk. Əleyküm səlam. Allah bazarınızı versin. Sağ ol. Damazlığına bərəkət. Sağ ol. Bu inəyin qiyməti neçə çıxır? 1500. 1500. Nə qədər süd verir qaqa? Bu 5-6 litr süd. 5-6. Neçəncə balasıdır yanında? Yanında birinci balası. Erkək dişi balası. Erkək. Qardaş, bu neçəyə çıxır? Bu 1400. 1400. Bunun balası neçəncə dişidir? Dişidir, birinci balası. Birinci balası. Nə qədər süd verir qaqa? Bu da elə 4-5 litr eyni. Bəs bu neçəyə çıxır qardaş? Bu 1500. 1500. Balası erkəkdir, 4-cü balasıdır. Nə qədər süd verir? Bu da 6-7 litr. Balası var qardaş? Yo, yo, yo. Bu neçəyə çıxır? Bu 1800. Balası olan da 12 litr süd verir. Boğazdır. Hə, boğazdır. 6 aylık boğaz. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 050 749 1915. Allah bazarınızı versin qardaş, damazlığına verə şal. Həm salam mələki. Əleyküm. Allah pazarınızı versin. Sağ ol. Damazlığına verə. Sağ ol. Bu inəyin qiyməti neçəyə çıxır anı? 2200-ə. 2200-ə? Bəli. Nə qədər süd verir anı? Yaxşı yedirsə 8. 8 litr. Balası budur da? Budur, hə.
Həm üçüncü balans da bu. Əlimə. Yaraşıq da yaraşıq. Həm Allah bazarı versin, damazlığına bərəkət. İnşallah satılar. Qardaş, salam mələk. Allah bazarınızı versin, damazlığına bərəkət. Bu inəyin qiyməti neçə çıxır? 1700. 1700. Nə qədər süd verir, qaqa? 5. 5 litri. Yanındakı balası neysəndir balası? Gördüm. Erkək kişi? Erkək. Allah pazarınızı versin, damazlığına verəcək. Təzə doğdu. Hə, bir həftə. Həm salam mülökü. Aleyküm əsəlam. Allah pazarınızı versin, sağ ol, xoş damazlığına verəcək. Sağ ol, Allah razı olsun. Bu erkək danaların qiymət neçədən çıxır həm? Qardaşım. 1100 bunun satışıdır. 12 ilə 3 dənə qaradır. Bəli. Qara mallar. Bəli. Xırda mal 750 manatdır. Gördüyüm bu içki Karpatdana o da 11'likdir. Bura 11'ə deyirsiniz. Bəli, bəli. Bu neçədəmi? O da 11'dir. 11'dir. Bu cütlər 3 dənə 12 ilə. Bu qaralar 3 dənə 12 ilə. 12 ilə 7 yarım 9 yarım 7 dənə maldır. Bu 7 yarım adı. 7 yarım satışı. 7 yarım satışı. Bəs bu əmi? 9 yarım. 9 yarım adı. Əmi, təxmini bunların birinin təmizəti nə qədər olar? Bunların əti, birinci bunlar saxlanca gedir. Bəli. Saxlanca. İkinci də əti gələr, məsələn, 125 kilo, 130 kilo zavı. Amma ən çox saxlanmışıq da bunlar. Bordağa gedir. Hə, yəni... Alan olsa burada var. Burada üçündür bunlar. Həmi zəhmət olmasa bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 050 Bəli. 447 Bəli. 4751 4751 Hə, 447-451 Həmi Allah bazarınızı versin. Sağ ol, Allah damazlığına bərəkət. İnşallah izləyicilərimiz səninə əlaqə saxlayacaqlar. Problem deyil. Sağ ol, həmi, sağ ol. Allah köməkiniz olsun. Ayarın gücünüzə qismət olsun. Əzləcələr, bax, belə bir düyə var, əmimiz 1200-ə deyir, yəni alan olsa aşağı yeri var. Əzləcələr, bax, belə bir dana var, əmimiz bunda 7-yə deyir. Cüddə 7-dən deyilir. Qardaş, salam mələk. Əleyküm salam. Allah pazarınızı versin. Sağ ol. Damazlığına bərəkət. Sağ olasın. Bu dananın qiyməti neçəyə çıxır? 2000 manat. 2000 manata. Qardaş, bunun təmiz əti nə qədər olar təxminən? Təmiz əti harısa 200. 200-dən artıq olar. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün bir dənə əlaqə nömrəsi ver. 051-688-3356 Allah pazarı versin qardaş, damazlığına bərəkət. Var ol. Həm salam mələkü. Salam mələkü. Allah pazarınızı versin. Sağ olun. Damazlığına bərəkət. Sağ olun. Bu dananın qiyməti neçəyə çıxır qalır? Bu dananın qiyməti 1000 manata. 1000 manata. Və sən bunun? Onun da qiyməti 650 manat. 650 manat. Həm Allah pazarı versin, damazlığına bərəkət. İstəyirsən hələ mənim özümü də göstər. Sifətimi də göstər. Füzuli bazarıdırızdır. Bəli, Füzuli bazarı. YouTube-da baxacam mən yoxsa? Bəli, bəli. TikTok-a... Əzləcələr, bax, belə bir dana var. Əmimiz 1000 manata deyir. Amma alan yoxdur da, əbkim.
Belə biri də var, 1100 manata deyir. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün də bir əlaqə ol. 50-yə mi olur? Ver. 411. Bəli. 65. Bəli. 63. Allah bazarınızı versin qardaş, damazlığına verəcək. Əzlə əzlə, bax belə bir dana var, əmimiz 7-yə deyir. Həmi, bu ağ neçədir? Ağ 7-yə. 2-də 7-yə. O da 7-yə, bu da. 2-də 7-yə. Həmi, bu neçəyə dedin, bunu əlində tutduğu? Bu da 7-yə. 7-yə. Qardaş, salam mələşir. Salam. Allah bazarı versin. Damazlığına bərəkət. Bu danaların qiyməti neçədən çıxır? 450. 450. Qaqa, Allah bazarı versin. Damazlığına bərəkət. Qardaş, salam mələşir. Allah bazarı versin. Damazlığına bərəkət. Bu inəyin qiyməti neçəyə çıxır? 1000 manata. Neçənci balasdır yandaş balas? Qaqa, nə qədər süd verir? 7 litr. Balas da erkək. Qardaş, Allah bazarı versin, damazlığına verəcək. Sağ ol qardaş, Allah bazarı versin. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 050-559-18-28. Allah bazarı versin qardaş, damazlığına verəcək. Həm salam mələkür. Allah bazarınızı versin, damazlığına verəcək. Bu dananın qiyməti neçəyə çıxır? 650 manata. 650 manata. Erkək dişi hanı? Erkək dişi. Erkək. Həm bəs bu neçəyə çıxır? 800 manata. 800 manata. Bu dişidir. Namazlıqdır, namazlıq. Həm Allah bazarı versin. Damazlığına bərəkət. İnşallah, amin, inşallah. Əzlə, əzlə, bax belə bir danalar da var. 1000 manatdan deyilir. Pişt, pişt. Ha, ha.